Millət ayrı düşüb doğma elindən, xain olan dağlanmalı dilindən bir millətik. Azərbaycan bizimdir. 30 ildir orada-burada qalmışıq. Düşmənlərdən torpaqları almışıq. Bir çalışıb zəfərləri çalmışıq. Bir millətik. Azərbaycan bizimdir. Tək Ağdam 7000 oğul itirib. Axı ora çox dahilər yetirib. Bizimki də indi belə gətirib. Bir millətik. Azərbaycan bizimdir. Şeytan olub aralığı qatma gəl. Vicdanını, namusunu satma gəl. Heç kimsəyə böhtanları atma gəl. Bir millətik. Azərbaycan bizimdir. Özgə sözün öz dilinlə deməsən, haqq yetişər düşəcəksən qəməsən. Haqsız olub özgə haqqın yeməsən, bir millətik. Azərbaycan bizimdir. Hansı haqla olmayanı deyirsən? Bilə-bilə haqq yolunu əyirsən. Ərənlərin xatirinə dəyirsən. Bir millətik. Azərbaycan bizimdir. Arsız-arsız danışırsan, gülürsən. Məmləkəti bölgələrə bölürsən. Denən görüm heç utanıb ölürsə, bir millətik. Azərbaycan bizimdir. Bəlkə sən ayrısan, kökün çürüyüb, səsin küyün obaları bürüyüb, hansı nadan arxasıncan sürüyüb, bir millətik, Azərbaycan bizimdir. Bağçamız da, bağımız da bir olub. Deyib gülən çağımız da bir olub. Sinəmizdə dağımız da bir olub. Bir millətik. Azərbaycan bizimdir. Sözlərinə mat-məəttəl qalmışam. İlhamımı o dağlardan almışam. Qəhrəmanam, özüm qazi olmuşam. Bir millətik. Azərbaycan bizimdir.